Aslan. Bəli, Sərman. Vəziyyət nətərdir? Şükür, əlhamdülillah, yaxşıdır. Nədir bu belə? Bu Zahir müəllim. Dən, gözdə. İki dəqiqə açıq tökürsünüz hər şeyi, belə şey olur. Hə, Zahir müəllim, bu dəqiqə deyəcəm, hə, gözdə. Hə, bunu gecikdirmək olmaz, bu məqamında açılmalıdır. Vətən müharibəsi iştirakçısı medalı. Əhsən. Əhsən sənə, həqiqətən də, əhsən sənə. Böyük bir şərəfdir. Sənin kimi bir oğlun işində məsuliyyətini götürmək və işində yanında olmaq, xeyir işində yanında olmaq mənim üçün həqiqətən də qürurdur və bugün almışsan bu medalı da bilirəm. Bəli. Müəyyən prosedurlar var, proseslər var, bu proseslər keçir və nəhayət ki, nə? Dərsdə varım. Bilirəm, bilirəm, hamısını bilirəm. Mən arzuluyuram ki, sən xoşbəxt olasan, çünki bu xoşbəxtliyə sən layiqsən. Çünki bizim xoşbəxt olmağımız üçün sənin kimi dəyərli oğullarımız göz qırpmadan bizim balalarımızın, sabahımızın, Azərbaycanımızın xoşbəxtliyi üçün, işıqlı sabahı üçün sənin kimi sənin timsalında olan bizim dəyərli oğullarımız canından keçməyə hazır olublar və keçiblər də. Mən bütün şəhidlərimizin ruhu qarşısında baş əyirəm və onların ailəsinə buradan salamlarımı çatdırıram. Qazilərimizə Allahdan can sağlığı arzuluyuram və nə xoş ki, bugün sən öz həyatındakı ən vacib qərarın bu studiyada verilməsini istəmirsən, əlif zəhmət olmasa. İndi keçək əsas məsələyə. Mən arzu eləyirəm ki, bugün bu studiyaya gələn insan burada heç bir abu havanı dəyişməsin. Mən bunu arzu eləyirəm. Və ümid eləyirəm. Reklamlardan sonra. Arzu. Aslan. Arzunun hansı hərəkəti səni ondan soyuda bilər? Məndən nəsə, hansı bir hərəkəti deyəndə, yəni bütün xüsusiyyətlə, xarakterin, yəni hər bir şeyini bilirəm. Soyudacaq, yəni, nə ola bilər ki, mənə heç bir şey... Mən demirəm nəsə var. Mən deyirəm ki, nə olsa səni arzudan döndərə bilər. Nə olsa. Mən birinci kərəmdən demişəm, arzu özü istəyi, yəni bir-birimizi istəməyimizi, yəni müzakirə eləmişik öz aramızda da, yəni bu heç bir mani, yəni ayrılmaz, yəni mən o demişdim və yenə də təkrarlayıram. Heç bir qürbə. Sən mənim sualımı yenə başa düşmədin. Mən demirəm sizin nə ayıra bilər. Mən deyirəm, səni nə soyuda bilər arzudan? Mənə arzudan. Məsələn, bir kişi kimi, bir bəy kimi səni bir xanımdan soyuda biləcək nələr var? Üz döndərə biləcək nə var? Yalan danışarsa, ən azından, yəni, biraz... Yəni, məndən gizlədəcək nəsə varsa desin. Yəni, mən xoşlamıram, yəni, gizli nəsə bir şey olmağı ortada. Mənim sualım yenə anlaşılmadı. Soyudacaq... Küstürə bilər, sevgi və nə məhdudiyyət qoya bilər, nə incidə bilər səni. Arzu neynəsə sən üz döndərib gedərsən, yəni belə deyək. Nə etsə sən üz döndərib gedərsən. Nə edə bilər ki, mən zarvan, mən... TikTok-u qadağa qoyacaqsan Marzuya? Bəli, qoyubdur. Özüm də istifadəçisi deyildim, sadəcə olaraq... Niyə qadağa qoyursan ki, nə var ki orada, maraqlıdır? Yox, yox, mənə maraqlıdır. Niyə qadağa qoyursan ki? Mən demirəm, səhv eləyir. Mən deyirəm, niyə qoyursan qadağa? Sizdən bir şey xahiş eləyəcək, mən onu istəmirəm. Yəni, o kanala düşübdür, yəni... Təbriz kimcə, yəni mən onu tanımırdım, Təbriz məsələsində, yəni bir Təbriz götürüb onu, TikTokda canını açıblar
onu çəkilişin götür qoyub YouTube'a danışığın. TikTok'da canlı olub özü bilir. Yəni mən onu istəyirəm çıxı götürülsün o video. YouTube kanalından bəli götürülsün. Necə yerləşdiribsə onu ora? Əziyyətini çəksin o video oradan çıxarsın. Kim? Təbriz kimdir? Təbriz buradan bu iştirakçı. Nə danışıq var ki orada? Söhbət elə, ən azından xanımla canlı açıb danışırsan, sənin ixtiyarın yoxdur birinci növbədə. Sən onu çəkəsən o videoya, sən onu yerləşdirsən YouTube kanalına. Heç görürüm, mən şəxsən onu heç bir xanıma qarşı eləmərəm. Çox bir yanlış. Sən günahı Təbrizdə niyə görürsən ki, niyə Arzuda görmürsən? Yəni Arzuda günah yoxdur? Ya Arzuda günah yoxdur deyəndə ki, yəni açıb canlı, yəni hamı canlı açır da. Normaldır. Ha şimdi bizi... Yok, deyirsiniz ki hamı açır. Yani çok açır da yani çok açır. Siz düz deyirsiniz. Arzuda niye görmürsən ki? Bəli. Sosial şəbəkəni, sosial şəbəkənin imkan verdiği qədər de istifadə etmiyor. Sənin yadında da Arzu biz ATV'nin həyatında mən sənə nə dedim? Maşına minirdim. Bəli. Nə dedim yadına sal? Ki TikTok'a büyüdən sonra girmə. Mən ondan sonra da girmirəm. Onda hiç aslan gəlməmiş. Xeyr. Mən sizə söz verdiyim üçün girmirəm. Çünkü ben smartphone işletmirdim. Yani sadə bir telefon. Ben hatta orada belə qorudum Arzunu ki Arzu eləmə. Ne olur olsun girmə bu TikTok'a. Düz. Ne girə bilər en azından. Yox gir də ama baxa bilər. Bu canlıları açıb bu formada bu münasibətdə olma. Bax, hiç yaxşılığı da olur. Haberlere bağlı, nereye bağlı. Girip bakmak normaldir. Ben de girerim TikTok'a, ben de varım TikTok'ta, ben de videolar paylaşıram, ben de canlı açıram. Mən də orada varam, özü aktiv istifadəçisiyəm. Bu saat 500 minə yaxın mənim izləyicim var orada. Az izləyici deyil, qısa bir müddət ərzində açsam da TikTok'u. Amma baxırsan onu nəyə istifadə edirsən? Niyə istifadə edirsən? Ümumi bir moddur, dəbdir, mən də buradayam demək anlayışı ilə gedirsənsə bu doğru deyil. Yox, əgər özünün istedadın, bacarığın, məsələn, hə, məsələn, Raşel əgər orada döymələrini, çəkdiyi döymələri və yaxud da qaşları, işini, qabiliyyətini reklam üçün istifadə edirsə, nə gözəl. Və yaxud da ki, ortada da, məsələn, bir əyləncəli musiqilər çəkirsə, özünə görə nələrsə çəkirsə, nə gözəl. Bu, başqa bir şeydir. Bundan şəxsi və eyni zamanda iş. Şəxsi ilə biz bilirik ki, sırf işi də paylaşanda maraqlı olmur. Ora nəsə şəxsilər də qatmalısan ki, bu diqqət cəlb eləsin və insanlar səni, izləyicilərin çox alsın. Biz bunu bilirik. Yəni bundan sonra TikTok'a qadağa qoyursan bu adama. Gör evliliyin hansı əvvətində gəlib çatmışıq ki, da hansı zamana gəlib çatmışıq ki, TikTok'a qoyarsan girməyə yoxsa yox. Əvvəllər arvadlar deyirdilər, qadınlara deyirlər ki, atası evinə gedəcək yoxsa yox. Nə bilim, çaydan su gətirməyə gedəcək, mağazaya qoyarsan, işləməyə qoyarsan, TikTok'a qoyarsan yoxsa qoymayarsan. Tamam, ama bir şey de var. Niye bu qadağanı qoyursan ki? Ya qadağa deyəndə ki, zarar mənim. Yani baxa bilər, ama yani orada necə o TikTok'da bir öyle bir şey var, mən bilən. Yani komentariya yazmıyor. Mənə görə baxmaq en büyük xəyanətdir, nəinki iştirakçısı olmaq. Yani baxmaq mənə görə en pisdir. Yani özüm de istifadə eləmirəm. Yok, mən TikTok'a baxmağı demir, ama ümumiyyətlə deyirəm. Niye her şey adına demirik ki? Arzu, eğer bu oğlanla aile kuracaksa, başka bir oğlanla, naməhramla, canlıdan ne işi var? O sözsüz, elbette ki. Esasen de ona göre deyirəm. Esasen de ona göre, hiç ben inanmıram da ki Arzu girə, baxa. Göz ne içindir? Göz ne içindir? Mən inanmam gəlmir. Böyük kızdır, bir dəfə ailəsi olub, ikinci dəfə ailə qurur. Baxsın, araşdırsın, sənin canlıdan ne işi var? Arzu da ne olsa, məsələn, aslanda ne olsa Arzu bağışlamaz və nöqtəni qoyar, gedər. Mən zarməm, dediyim kimi, xəyanəti. Xəyanəti bağışlamaram. Həmin dəqiqə son bitirib gedirəm, nə qədər sevsəm də. Mən əsla xəyanəti heç sevməyən insanam. Mən bir dəfə demişəm, bir kərəm. Yəni, ailə quracam, o əli tutdumsa, axıra qədər tutacam. Və o əli ömür boyu bıraxmaram. Ya ölüm ayıra bilər də, başqa heç bir şey. Bəli. Hansı qüvvə gəlir gəlsin, dəxli yox. Valla, ya son qoyub ömürü evlənmərəm, zar lazımdır. Bir məqam olarsa. Ya da ki, öldü var döndü. Tez alışmayın, tez sönərsiz. Sönmər. Sizcə doğru mu fikirlər səsləndirir hal-hazırda? Pərviz, maraqlıdır mənə. Valla,
Arzu xanım haqqında mən məlumat veriləndə belə qıcıq kimi bir şeylər yaranır. Üzr istəyirəm. Çox-çox üzr istəyirəm. Bəlkə də biz bir-birimizlə düz gəlmirik filan bəsməkən. Allah onu xoşbəxt eləsin. Ancaq belə bir kəlmə var da, heç vaxt deməyəsən gərək, ay aslan. Bəli, mən çox alışdım, çox yandım, külə belə döndüm, sonucu yəni yenə oturdum yerimdə. Yenə də qığılcımın qaldı və oradan yerbəti bir alov törəyə bilər həftənin bazar ertəsi. Bəli, bəli. Sağ olun. Deməli, yəni, adam çox yananda külə dönmür, orada bir ocaq qalır. Nəsə qalır, üstünü üfürsən... Tam külə dönmürsən də, bu boyda haradasa bir... Qığılcım qalır, bəli. Yaşamaq ümidi qalır da, haradasa deyək ki... Zar müəllim, bu bir dən söz deyim də, istən Aslana, məsəl üçün, bir il tanıyam. Olsa Aslana gizli bir işim yoxdur, hamısını açıb demişəm, hər şeyi bilir. Yəni, gizli bir işim yoxdur. İstən bir il saxlayın, yenə də mən gözləyəcəm. Yəni, burada saxta ola bilməz. Mən dedim... Qutardı. Yaqın ki, mən əgər Aslanı sevməsəydim, bəli, bütün rəylərə bildirirdim. İndi görsən, nə yaxşı sakit oturmuşam, qoymur. Mən də danışmıram, məcburda ki, məsələ qoymur evinə. Deyə danışmırsan, yoxsa danışmaq istəmirsən? Yox, qoymur. Əslində, bu çox pisdir. Mənim üçün əslində, bu çox pisdir ki, sən içində başqa bir şey istəyirsən, partlamaq istəyirsən, amma yanındakına görə o bir gün bir yerdə çox pis partlayacaq. O qoymamaqlar... O qadağalar... O tək idi. O tək idi. O özünü çatdırmaq istəyirdi. O qışqırmaq istəyirdi. Yox, məncə məsələn icazə versəkdə bu saat Pərvizə o başqa cavab verəcəkdir. Yox, verməyəcək. Verəcəkdir. Çünki o bilir mən sizə söz deyirəm. Zaur, o verməyəcək. Adım Zauru dəyişərəm. Başqa... Tanıdığım qədər heç kim burada aslan belə tanıya bilməz. Bir qonşu olaraq mən bunu deyə bilərəm ki, onların... Ailə münasibətinə müdaxilə edən olmasa, Aslan çox etibarlı olan. Kim müdaxilə edə bilər olacaq. Ki? Məsələ də qıraqdan kimsə. Sizcə gələcək insan müdaxilə edə bilərmi? İndi mən onu gözləyirəm. O Neçə birazdan studiyamız olur. Mən onları bir yerdə görəm, otağa gəlir, yemək gətirir, aparır. Əslində belə, belə danışdığına görə mən qorxuram. Çünki Aslan çox rahatlıqla bu saat Arzunun təsiri altındadır. Çox rahatlıqla. Xeyr, zarməm. Xeyr. Yəni, mən səmliyə başlayan insanım, xeyr. Xeyr. Yox, Arzu, bilirsiniz, bəsit yanaşmayaq da, məsələn. O mənə bunu dedi, mən də bunu eləmirəm demək, Aslanın hökmü olması demək deyil. Yəni, mən dediyimi eləyəcəksən, mən deyənlə oturub duracaqsan, mən sənə bunu qadağa qoyuram demək demək. Təbii halda, Zar müəllim, bu təbii halda da bir kişinin sözünə qulaq asmayaq biz, bir qadınlar. İndi belə lazımdır deyə qulaq asırsan. Qəlbdən. Amma yox. Arzunun səmiyyətinə kim inanır, əlin qaldırsın. Yalan danışır Arzu, niyə? Raşel inanır, Röyal inanır, Nəzrin. Cəmilə burnunu qaşıdı, əlin saxlaşa. Mikrofonu götür görüm. Cəmilə, inanmırsan Arzunun səmiyyətinə? İnanıram, amma elə bir... Axtardığım tapıb də, onun üçün də razıdır ona, Aslandan. Hüseynlə Nurlan da əlin qaldırmadı, nə məsələdir? Mikrofon vermək istəmir. Elə bir ki, biz Münəvvər xanımı Bəxtin taliyyəni bağlamışıq. Bəxtin taliyyəni bağlamışıq, yoxsa. Fikirlərə hörmətlə yanaşıram. Tam ciddi fikirdir, yəni açıq sözü deyil. Hüseyin, eşidirəm səni. Münəvvər xan, mən Hüseynə söz vermişəm, mikrofonu niyə alırsınız ondan? Yox, deyirəm ki, bu adam mənimlə bir yerdə yaşayır 2 aydır, indi 3-4 gün də anası gəlib başqa otaqdadır. Mən öz fikrimi bilərəm də, mənim dünya görüşüm var, mənim savadım var. Mən bilirəm də. Savadsızı. Yox da, mən bilirəm onun xarakterlərini. Bildik də, ay Münəvvər xan, biz də bir az da olsa bir yerdə idi, sizə qurban olun. Onun üstünə adı yaz, vur qotulur. Mənə adı lazım deyil mikrofonu. Yox, bayaqdan elə danışmaq istəyir, imkan vermirsiniz. Siz,
Deyirəm, Arzunun səmimiyyəti varmı, yoxmu əl qaldırmadınız, niyə? Yerin zor məlim, biz dedi, sözün açığı mən dünənlər arxada oturmuşdum. Mən dünənə kimi inanırdım haradasa. Amma inanmadım. Aslan reklamara, Aslan bəyin gözü Nəzir xanım deydi. Xeyr, mən Nəzir xanıma baxmırdım. Mən Rəşəlinə tərvizi palet edirdim. Yəni, görün, bunlar mən dünənə kimi... Çox xahiş edirəm, Hüseyin. Arzu inandı, sən Allah xoşbəxt edəsin. Hüseyin, çox xahiş edirəm, bax, qardaşım sən yəni. Yəni, mən gördüyümü dedi, yalan deyil, hə? Rəşəlinə, Pərviz bəyək burada oturan da, zahar məlim. Mən istədim iki dəfə fikir verim. Rəşəl dəfələrlə gözün yumdu, bəlkə bir iki dəqiqəmi, üç dəqiqəmi, hətta bəlkə bir dörd dəqiqə, yəni gözü yumulu, nəyəsə fikirləşirdi. Mən o ikisini paylaşdım. Buradan ayrılandan sonra getdi, o da eləşdi orada. Sən baxdın ki, nə vaxt baş vermişdi bu, onun ona baxmağı? Reklam arasında. Buralarda oturmuşdu. Siz bu gözünüz belə idi. Mən yuxarıda oturmuşdum tək. Mənim də gözüm sizdə idi. Xeyr, mənim, bayı yenə deyirəm. Mən... Sən nə demək istəyirəm ki, Arzu dursun, getsin, otursun. Yox, belə bir inanırdım bunlara. Hələ birinci gəncə... Mənim mənası yox idi da, Hüseyin. Niyə mənası yox idi? Adam gördüyünü deyirəm. Mən belə başa düşürəm ki, ciddən, üzr istəyirəm. O Arzunu çox istəyir. O Arzunu... Bir söz deyim, kişi xeyirli adam 100 gün baxsın. Yox, xeyir Arzu. Xeyir Arzu, mən sana xeyirli. Amma yox, kişi xeyirli olanda yanaşmış. Biz ne görəm, mən Arzu da sen miyətini deyirəm. Arzu xasiyyətini heç cür dəyişmək mümkün deyil. Xeyir, Hüseyin. O iki gündə, icazə ver, iki gündə Aslan bəy tanıdı, Aslan bəy dediyinə görə... Mən iki gündür tanımıram. Bilirəm, bugünə kimi Aslan bəy tanıyırdınız. Tanıyırdım, bəli. Siz gəlməmişdən qabaq Aslan bəy buradaydı. Bəli, amma bu münasibət yox idi. Hər kəsi də sözünü deyirdiniz. Danışırdıq, bir düşürdük. Bəli, pirəkəndə düşəndə dedi ki, burada bir nəfərə talib çıxacaq. Amma bugün deyirsiniz ki, amma bilmədim ki, Aslan bəy nədir? Mən Aslan bəyə görə susmuşam. Talib çıxmağında yeganə səbəb ananın gülü gətirib Arzuya verməsi və burada tətiklənməsi oldu. Mən sənə bir şey deyim. Xeyr, könül xanım. Evlənib ayrılmaq baş aşağılıq deyil. Xeyr. Bəli. Və heç bir qadına da kişiyə də baş aşağılıq gətirmir. Bu bir qismətdir. Hamımızın balalarımız var. Biz bilmirik ki, sabah bizim övladımız kimdən evlənəcək, ayrılacaqmı, sonuna qədər davam edəcəkmi, etməyəcəkmi? Bu bir həyatdır. Buna görə heç kim heç kimə baş qaxancı gətirə bilməz. Və sən də beynində heç vaxt bunu özünə aşağılayıcı bir tərəfin kimi qəbul etmə ki, illah da buna görə, bax, mən kimdən ailə quracam, bəsit danışıram. Bəsit danışıram, mən belə danışmaq istəmirəm, amma danışmaq məcburiyyətindəyəm. Əgər beynində belə bir düşüncə varsa ki, bundan sonra mən kimdən ailə quracam ki, Xalid belə oldu, o belə oldu, mən də evlənib ayrılmışam, elə bu da məndən əl çəkmir, elə qoy buna ərə gedim deyə düşüncəsi varsa etmə. Etmə, qəlbinin diktəsi ilə get. Xeyr, Rızal mən, mənim bir xəsiyyətim var. Ürəyimi tutmadığım bir insanın arxasınca sürünmürəm. Zahar müəllim. Valla, mən də ona görə qaldırmadım ki, əslində mən ikisini xətrin çox istəyirəm. Mən ümumiyyətlə, yəni, ola bilər çox istədiyim insan olsun, amma mən, yəni, fikrimdə, yəni, fikrim budursa onu deyəcəm, xətrinə dəyəsə də, dəyməsə də. Mən düşünəm ki, yəni, bu danışıqlar, yəni, biz necə, bir əvvəla sözü danışdıqdan sonra inşallah deyərlər, yəni, Allahın izni ilə. Yəni, bu danışıqlar zaman göstərəcək, o şeyləri zaman göstərəcək. Arzunun səmimiyyətinə ən çox ona görə inanmıram ki, yəni, bu məsələdə Xalidlə, yəni, Xalidlə üzr istəyirəm, amma xətrə dəyməsin, xahiş edirəm. Yəni, ümumiyyətcə fikrimi bildirəm, Zahar müəllim dediyinə görə. Xalidə bir neçə dəfə talib çıxandan sonra, yəni, bu çox bir qısa zamanda baş verirdi. Məncə, yəni, haradasa səmimiyyət yoxdur. Yoxdur. Sizin fikrinizdir. Zahar müəllim, bir dəqiqə söz deyə bilərəm. Sizin fikrinizə də mən qulaq asmıyorum. Necə? Mən Arzu xanıma daha çox inanıram, cəm Aslan'a. Niyə? Yəni, Arzu xanım istəyək var Arzu xanımda, amma Aslan'da nəsə... Mən səmimi görürüm. İncirməyə Aslan, xətrimizi 200-ün xətrini çox istəyirəm. Bu sözü deməyin, siz fikir bildirirsiniz. İncirmə, nə bilim, nə, bu söz lazım deyil. Mən olanını deyirəm də, yəni mən yalandan nəyəsə xətir... Onda belə ki, mən burada hansısa bir sözü deyirəm, sonra sözümü əməl eləməyəcəm. Hansısa bir məqamda mən deyirəm, yox, alınmıram. Amma məncə, siz biz necə, nəyəsə xatirə, yəni kimsə sizə deyib, mən belə başa düşürəm də, ki, nəyəsə xatirə, arzıdır, Allah xoşbəxtə,
Səbəbi yox. Amma ürəklədimirsiniz sizə. Vallahi ürəklədimirsiniz. Dərz üzr istəyirəm səni. Nəzrin xanıma qaldı ki, Nəzrin xanıma. Yəni o mənim anama qarşı birinci kərəmlər hörmətsizlik elədisə mən burada işlətmişdim. Üzr istədim. Üzr istədim. Mən demirəm. Yəni söhbət sözü açıb deyə deyirəm. Deyirsən orada ona baxırdı. Onun üstünə gedir ona görə. Aslan o söz bir də təkrarlanmır. Yox, yəni siz necə? Deyirlər ki, ana eləyir. Yoxdur da, mən xahiş edirəm mən bir dənə siz cavanlardan mən ürəyimsiz. Hamza xoşbəxtliyi arzu edirəm. Hamıdan da üzr istəyirəm. Hüseyn, Nurlan. Sənin heç bir, yəni elə Aslanı elə üstünə gedirsiniz ki, ay kiminsə, o ekspertlərin sözü ola bilər, onlar buyurub deyə bilərlər. Onlar böyüklərdir, başçısı da Zahar müəllim. Yox, yox, Ceyran xanım, burada ama, fikir bildirirlər. Amma, yəni yox, elə fikir bildirsinlər ki, yəni xətirə dəyiləsi bir şey olmadı. Amma xətirə dəyiləcə bir şey demədi ki, Ceyran xanım. Yox, xətirə heç bir şey, heç bir söz xətirə dəyiləcə olar. Aslan, yani, yani arzu kimi bir kızı istəməməlidir. Belə çıxır sizin sözünüzdən. Xeyr, veyahut da ki, ben arzu, yani öz fikrimi bilirim. Aslanı istəyə bilməz, ailə qura bilməz. Nəyə görə? Səbəbin açıqlayın. Səbəbin açıqlayın. Olacaq. Mən əksinə fəxr eləyirəm ki, mənim oğlum belə, necə deyim, yenə də üzr istəyirəm, laf arzudan da üzr istəyirəm. Yani belə bir qəlbi sınıq bir kızı qəbul edir. Onunla da axıra qədər gedəcək, bilirəm, inanıram. Mən özüm onu heç, mən deməmişəm, Allah şahidindir, heç nəyə and içmirəm, heç kimə də nəyə sübut eləməyə cavab edirəm. Qəlbi qırıq. Və onları dəstəkləyirəm, axıra qədər. Əslində, sağ ol. Heç kimin də sözünə fikir vermədən. Adama hər söz deyərlər. Nə sənin Nurla, nə Hüseyin sənin. Bu şey Pərviz dayanıb, siz başlamışsınız. Mən çox xoşbəxtəm. Uğurlar arzulayın. Çox xoşbəxtəm. Siz, Zahir müəllim, mən bizim nəyə deməksiniz, amma xeyr. Axı bax bu başlı bu cümlə doğrudur mu? Mənim oğlum qəlbi qırıq bir qız alır. Doğrudur mu? Mənim ocağımda da var. Mənim ocağımda da var. Onu demək istəyirəm hörmətli Zahir müəllim. Ceyranım, əzizim. Amma bu cümlə arzu kimi bir insanın qəlbinə dəyməsə də istənilən bir xanımın orada otsaydı, o cümlə deyilsəydi adamın xətrinə dəyərdi ki, qəlbi qırıqlığa görə xəbəri. Təsəlli verirsiniz mənə. Niyə xətrinə dəyir? Qəlbi qırıqdır da. Nəyi qırıqdı? Niyə qırıqdı qəlbi? Niyə qırıqdı? Atası sağ, anası sağ, ailəsi yerində. Nə olub ki, arzu qəlbi qırıqdı? Tək idi, sevgisiz idi, yetərsiz idi, ümidsiz idi. Aslan da onda qəlbi qırıqdı. Yox. Sevgisizdir, təkdir, kimdir, ata yanında yoxdur, o da belədir də. Mən sizə dedim axı, Zahir müəllim. Bu düzgün yanaşma deyil axı. Zahir müəllim, mən necə sözümü bəlkə səhv çatdırdım. Onu belə çıxır ki, yazığım gəlib ki, gedək bizə sən bir qəlbi qırığın ürəyini sevindirək. Ürək tutmağınandır, ürəkləri tutursan mən dəstəyəm. O başqa məsələ. Əvvəl də dedim. O başqa məsələ. Ancaq qəlbi qırıq, nə bilim. Ürəyimcə, yəni, mən ürəyimdən elektriki aldım da. Yəni, mənim ocağımda var. Amma sən bu sözü başından bəri Ceyran anam de, biz bir-birimizi hamımız çox istəyirik. Biz fikir mübadiləsi aparırıq. Mən, məsələn, sanki kənardan mənə elə gəldi ki, elə bir ki, Arzuya yazığınız gəlibdir. Yox, ona görə belə. Arzu, Allah şükür, Arzu... Yəni sabah bu minnət, bu taqqıltı onun başında deşilməyəcək ki. Xeyr, əstağfurullah. Bax, sən qəlbi qırıq idin, sən belə idin, səni ona görə gətdi. Nədir, Faik? Xeyr, heç vaxt, heç vaxt. Mən nədənsə bunu hiss eləyirəm ki, bu olacaq. Olmayacaq. Bilmirəm niyə. Heç vaxt. Mən nədənsə hiss eləyirəm ki, bu taqqanaq olacaq. Heç vaxt, Zahir müəllim. Burada bu kəlmənin işlərim olsuz, bütün hamısı canlı yayımdır, baxılır. Əgər mən, ya vaxtı mənim ailəm. Faik nəsə deyirdi mənə, bir saniyə deyin mənə, nəsə. Mən nədənsə bunu hiss eləyirəm ki, bu olacaqdır. Yəni, istəmirəm olsun. Onsuz da Aslan arzu ilə yox, arzu Aslanla yox, Aslan arzu ilə, arzu da Aslanla evlənsə, nə olur olsun biz onların arxasındayıq, söhbət ondan getmir. Allah razı olsun. Biz fikrimizi burada çatdırırıq ki, real və dürüst olaq. Bugün hər şey çox şirin görsənə bilər, gözəl görsənə bilər. Dürüst də olur. Məncə, bax, Raşel ilə Pərvizlə, çünki tay olmadılar bir-birlərinə, ayrı-ayrılıqda hər ikisi də gözəldir, əladır. Mükəmməldilər insan olaraq, amma bir-birinin tayı deyildilər. Danışdılar və gördülər ki, bunlar bir-birinə uyğun deyillər. Sağ ol, sənki səndə, mənimki məndə. Tehrandan, İranın Ozan kəndindən, yəni, oktuya görə məşhur olanlar var idi. Dünən məni WhatsApp-da öldürürdülər.
Tapıblar nədəsində şimdi. Mənə deyir, mən deyirəm, yox, o deyil da. Deyir, çox qarşıram, dedim ya, sabah efirdə baxarsan. Arzu, nə fikirə getdin? Elə bir xətrinə dəyən nəsə oldu? Düzünü de. Xətrimə dəyən Hüseynin sözü oldu mənə. Hansı? Ki, Nəzrin xanıma baxır aslan. Xeyr, mən olan yerdə baxmamalıdır. Mən baxmamışam axı. Sadəcə olaraq onu fikirləşirəm. Yəni onlar xoşbaxt olsun. Yox, os deyil, os da ayrılmayacaq, bir yerə qoyma. Prosta biraz içimdə çox sıxındı. Yerə qoyma. Bayağı düz baxsın da, nə fərqi var ki, bayağı baxsın düz. Bəs onda nə deyirdin kişidir də, baxsın da? Deməli, səmimi deyilir. Zahar müəllim, ona görə də insan düşünməlidir. İstədiyindən deyil də, istəyir deyil də, aslan istəyir deyil onu. O, hər bir qadında olan bir şeydir. Yəni, xətirmə Hüseynin sözü mən xətirmə gəlir. Mənə elə gəlir ki, bu studiyada... Yəni, aslanla mən ayrılası deyiləm. Mənə elə gəlir ki, bu studiyada artıq böyük bir qruplaşma var. Çox maraqlı bir qruplaşmadır. Özlərini səmimi dost kimi təqdim eləyib. Amma başqa bir insanı başqa bir yerə itələyən belə insanlar var. Mən o insanı gözlədə bilmərəm. Gəl çıx da. Gəl çıx.